Salam Azərbaycanın cəsur xalqı və salam mənim millətim. Siz 7 may bərhəq etirazat mitinglərində gələcək qələbəni yolunu açdınız. Bilin ki, polislər qorxularından gecə yata bilməmişdilər. Və bu qorxu polisləri çaşbaş saldırmışdı. Və özlərini itirmişdilər. Ancaq siyasi milli şura daha genişlənsə və möhkəmləşsə və sədaqət və səmimiyyət və ümidlə xalqı bir araya yıxsa və icazə verməyə xuda və xurmanı istəyən partiyalar nüfuz eləyə və gələcək mitinglərdə yüz minlərlə meydana çıxarda bilə, necə ki 1991-ci ildə Elçi bəy zamanındakı mən Bakıda idim çıxartdılar. Bu dələdüz, xain, cinayətkar, vicdansız, Qarabağı kirayə verən dünya siyasətçilərini, dünya siyasətçilərinə yaltaqlıq edən və öz xəlqinə məhəl qoymayan bu rüsvayı cahan və rəzil hakimiyyətinin fatihəsini oxuyacaqlar. Azərbaycan xəlqinə iki dənə xahişim var. Azərbaycan bacıları və qardaşlar, bilirəm ki, bilirsiniz ki, dünya etirazat mitinglərində ancaq və ancaq umumi şiar verilər. Milyon dəfə xahiş edirəm bu qurbətdən şəxsi məsələlərinizi meydanda bəyan etməyin, bəyan etməyin, bəyan etməyin. Ancaq umumi məsələləri və Qarabağ məsələlərini bəyan edin. İkinci xahişim, əgər Cənab-ı Allah kömək eləsə və xalq iradəsi və dünya siyasəti bizim mənfəətimizə oynasa, bu rejim mədəni surətdə getsə, gedən zaman dərhal bunların böyük başlarını tutun, yorğan döşəyizə aparın airporta, airport yoluna və ya airportun caddəsinə və icazə verməyin bu cinayətkarı ki, yarım trilyon dolar talan ediblər və Azərbaycan xəlqinin mənəviyyatını körüyüblər, qaçsınlar. Necə ki, biz şahı xainin zamanında qoymadıq bunların bir dənəsi qaça ki, ancaq şah qaça bildi. Sonunda oruc ağız fəryad edirəm, ey Rus ordusu, donquz məramlılar, vodka, viski məramlılar, ey qorxaqlar, ey şər məramlılar, Qarabağı Qarabağdan cəhənnəm olur. Və Azərbaycan xalqından xahiş edirəm, 21 may bərhəq etirazat mitinglərinə hazırlaşsınlar. Kərim Əli Murad, Kanadadan, Toronto şəhərindən. Baxınız Azərbaycan xalqı, cəsur Azərbaycan xalqı, baxınız hava bulutlu ola, qar ola, yağış ola, iradə eləyənlər özlərini görsədənlər, iradə də hər şəyə qalibdir. Baxın. Thank you.
Tekrar edirəm. Kardeşler, bacılar, görürsünüz, yağış yağır. Ama iradə mövzulara qalibdir. İradə mövzulara qalibdir. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan. Qarabağ bizimdir. Bizim olacaq. Rus ordusu, şərməramlılar, rədd olun. Rədd olun. Siz qorxaqsınız. Siz qorxaqsınız. Siz qorxaqsınız.